Proqramımızın bu sayında, bu vaxtında bizim studiyamızın çox dəyərli iki qonağı var. Onlar Qarabağ müharibəsi şəhidi Əlzamin Ramazanlının valideynləridir. Şəhidin atası Umut Ramazanlı və anası Adilə Ramazanlı. Hər ikiniz xoş gəlmişsiniz. Sizin qarşınızda baş əyirik. Və bizim xalqımız sizin kimi valideynləri hər zaman borçludur. Sizin kimi yetişdirdiyiniz övladları hər zaman borçluyuq biz. Allah səbir versin deyirik və istərdik ki, şəhidimizi xalqımıza daha yaxından tanıdaq. Umut bəy, siz deyin zəhmət olmasa, Əlzamin necə bir oğlu idi, ailədə neçənci övlad idi, necə bir xasiyyəti var idi, ümumiyyətlə kim olmaq istəyirdi? Əlzamin ailədə 10 ildən sonra, iki bacının 10 ildən sonra dünyaya gəldiyi tək qardaşı idi. Əlzamin elə uşaqlıqdan vətənpərvər idi. Ordu geyimlərini görəndə çox həvəslənirdi ki, böyüyəndə mən də hərbisi olacaq. Əlzamin Ramazanlı dövlət sərhəd xidmətində əskərlikdə oldu. Əskərlikdə olarkən orada çavuş idi. Hansı ərazilərdə xidmətdə idi o? Hələ müharibədən öncə? Müharibədən öncə Starçayda Xızı 24 Ehtiyacı yoxdur yəni hərbi sənəsində? Hərbi sənəsində Xızıda hərbi sənəsində idi. Gizir kimi fəaliyyət göstərirdi. Sərəl göstərirdi. Müharibə gedişi necə oldu? Yəni sizə məlumat verdi mi? O zaman hərbi xidmətdə idi yoxsa evdə idi? Yox, bizə heç bir məlumat verilmədi. Bu, sərhəd qoşunların kəşfiyyat bölündə qulluq eləyib, biz bunu bilməmişik. Müharibə başlayandan, 27-sindən hələ öncə qabaqcan, toz hadisələrində yaralanıb. Biz bunu şəhid olandan sonra bilmişik ki, yaralanıb, bilməmişik. Sentyabr 27-sindən Murovdağ istiqamətində döyüşür. Ondan sonra Kəlbəcər istiqamətində döyüşdü olublar. Kəlbəcər istiqamətində 4 gün mühasirədə qalıblar. Ondan sonra oradan çıxıblar. Ondan sonra Füzul istiqamətində döyüşlər olub. Sonra Hadrut istiqamətində döyüşlər də olub. Hadrut istiqamətində döyüşərək qəhrəmancasına şəhid olub. Nə vaxt olubdu ayın səsində? Ayın 9-u şəhid olur. Oktyabrın 9-unda? Bəli, bəli. Oktyabrın 9-u şəhid olur. İzləyicilər? Elə anadan olduğu tarixdə mayın 9 olub. Şəhid olduğu tarixdə Oktyabrın 9-u şəhid olub. İzləyicilər, qeyd edək ki, şəhid Əzəmin Ramazanlı vətən uğrunda cəsur döyüşü və Xocavəndin azad olmasına görə medallarla təltif olunub dövlətimiz tərəfindən. Həm də onunla nəzərinizi çatdıraq ki, şəhid Əzəmin Ramazanlı Bərdə rayonunun Şirvalını kənd sakinidir. Və mən bu arada istərdim ki, şəhidin anasına söz verək. Adilə ana, siz Əzəmin necə xatırlayırsınız? Bəlkə ola bilsin ki, bəzən deyirlər ki, oğul anasına ya qız atasına daha çox ünsiyyətdə olur. Hansı arzular vardı, hansı istəklər vardı, necə bir xasiyyəti var idi? Bu haqda bizə məlumat verirdi zəhmət olmasa. Əzəmini bugün bir valideyn kimi xatırlamaq, yəni onu çox çətindir. Yəni onu xatırlamaqla Əzəminin arzuların, Əzəminin valideyni olan istəyini, bacılarına olan istəyini heç vaxt zamanla, illərlə bölüşüb qutarmaq olmaz. Əzəmin valideynləri üçün
həqiqətən oğul idi. Xasiyyətdə kişi kimi xasiyyəti, evdə oğul kimi xasiyyəti, ata-aniya oğul kimi hörməti, Əlzaminin az yaşı olmağına baxmayaraq, 20 yaşında, Əlzamin deyərəm ki, bəlkə də oğula ən yaxşı xas olan xasiyyətləri cəmiyyət üçün, xalq üçün, valideynlər üçün, nəsil üçün onu 20 yaşa sığdırdı. Əlzamin böyüyəndən həmişə vətən sevgisi ilə böyüyür. Çünki 92-93-cü illərdə Əlzaminin atası Qarabağda könüllü döyüşçü olur. Yəni, bugün Əlzaminin qanından axan o qan idi ki, düzdür, Əlzamin əslən valideynləri Xocalıdan olsa da, Əlzamin Xocalını görmədi. Nə o torpağın görmədi. Torpaqda yaşamadan Əlzamin kimi bir oğul bugün ata yurdumu özüm alıb, bayrağımı özüm sancacam deyib, silaha sarılıb, torpağının qoynuna atıldısa, yəqin ki, bu oğulun cəsarəti nə deməkdir, bunu sözlə ifadə eləmək olmaz. Əlzamin çox cəsur, igid, qorxmaz, qəhrəman bir oğul idi. Bugün də vətəni üçün həqiqətən oğulluğun, qəhrəmanlığın Əlzamin sübut elədi. Əlzamin kimi də Əlzaminin simasında üç müşəhidi. Yəni, Əlzamin heç vaxt istəsək də Əlzamin 20 yaşında, yəni o bilmirdi, vətənin görməmişdi, torpağın görməmişdi. Əlzamin istəsəydi, yəni o iş yola da getməzdi. Amma bu onun qanından axırdı, damarlarından axırdı. Əlzamin vətənə bağlı bir uşaqdır. Əlzaminə deyirdim ki, sən evin bir oğlusan. Bu saat yəni sağ iş o dərəcədə də məcburu döyük işləyəsən. Dedi, ana, əgər vətən yoxdursa, oğul fərəhlənə bilməz, oğul güvənə bilməz. Yəni, bugün vətənimiz yoxdur. Əlzaminin 20 yaşı olmağına baxmayaraq, Əlzamin Xocalının ağlı kəsəndən, Xocalının ləkələnən qız namusunun hər danışılanda, hər il dönümündə Əlzamin onun xəcalətini yaşayırdı. Əlzamin böyüməyə tələsirdi. O yaşa çatmağa tələsirdi. Yəni, bir oğul kimi də Əlzamin o borcun yerinə yetirdi. Şəxsən bir valideyn kimi, bugün mən onu nə reklam xatiri üçün demirəm, ya nəsə, kiməsə görk üçün demirəm, bunu Əlzamini tanıyan, Əlzamin Bərdə rayonunun Şirvanlı kəndində doğulub boya başa çatıb. Tanıyan Əlzaminin xarakterikasının, Əlzaminin xüsusiyyətin, Əlzaminin necə Əlzamin olduğun valideynlərindən gözəl tanıyır. Əlzamin elə bir oğul olub. İstər məktəbdə, istər taytuş arasında, istər ordusunda, istər getdiyi işinin yanı öftəsindən gələn bir oğul olub. Əlzaminlə bir ana kimi həmişə fəxr eləyirəm. Ölənə qədər də eləyəcəm. Çünki Əlzamin 30 ildə tapdaq altında qalan torpaqlarımızın, namusu tapdalanıb ləkələnən qız gəlinimizin qeyrətini Əlzamin təmizlədi. Papaqların başlarına qoydu. Bəlkə bu ifadəmə görə üzr istəyirəm, biraz məntiqsiz çıxar. Yəni, tək Əlzaminimi demərəm, 3000 şəhidim. Onların bugünkü bu 44 günlük müharibədə, yəni onu gedən oğullarımızın 20, 23, 25, 27 yaşı var. Bunların yanı götürəndə o düşüncəsi döyüldü. Amma onlar görün nə qədər düşüncəli oldu ki, nə qədər onlar həsas oldu ki, yəni bizim havağa kimi başımız aşağı olacaq. Bugün bir ana kimi xoşbəxt anayam ki, Əlzamin kimi oğlum valideyniyəm. Əlzamin, çünki ona görə xoşbəxtəm ki, bugün alnımız açıqdır, üzümüz ağdır. Hər kəsin üzünə, devlətimizin, hər kəsin üzünə dik baxmağa hüququmuz var. Yəni ona görə balamdan fəxr eləyirəm. Ölənə cəndə eləyəcəm. Çünki o fəxri, o qüruru bizə Əlzamin yaşatdı. Amma o ki, qaldı valideyn arzularına, bunu hamımız bilirik. Valideyn olan bilər bunu. Yəni, valideynin arzusu bitmir, tükənmir. Əlzamin doğullardan biriydi. Əlbəttə, mənim də arzularım var idi. Əlzamin 10 ildən sonra iki bacının, bir atananın sevinci oldu. Necə sevinclə gəldisə, o sevinclə də getdi. Əlzamin yəni, elə belə yolda getmədi. Və
Bəli, ona görə biraz valideyn kimi acı, ağrı, əzab çəkirəm balamın arzularını görmədiyim üçün. Bir valideynin arzusu nə olar? Oğul böyüdürəm, toy eləyərəm, oğul çörəyi yeyərəm. Yəni, o acıları yaşayanda, bəli, bu mümkünsüz acıdır. Amma ki, adı çəkiləndə bütün acını bir anlığa unudursan. Ki, və mənim balam nə verdi xalqına, devlətinə, millətinə, qız gəlininə. Bugün yəni o sevinci yaşayanda əlbəttə qürur duyuram, fəxr eləyirəm. Yəni, bu ləkələrimiz silindi, azad yaşayırıq. Düz 100 il yaşasaq da, vallaha axır ölümdür. Amma baxır nə tər ölüm. Məsələn, əzamı mənim üçün 20 il yaşadı, valideyn üçün. Amma indi bu gündən sonra, mayın 9-u əzaminin 22 yaşı olub. Mən orada bir söz dedim, yəni dedim, əzamın 20 il mənim üçün yaşadı, oğlum. Bu gündən sonra əzaminin yaşadığı sayı bitməyən, hesaba gəlməyən, 7 dəfəndən o deyir, 100 illərlə tarix çönüb, səyfələnsə, əzaminin yaşı sayılacaq. Onun üçün dedim ki, torpaqdan ötürün canım fəda edib, qurban verən balamın əbədi dünyasında, cənnətində 2 yaşı mübarək. Çünki bu gündən sonra əzamin Ramazanını xalqı, devləti, vətən üçün yaşayacaq. Yəni, bir oğulun haqqında danışıb cümlülə, sözlə bitirmək çox çətindir. Yenə də deyirəm, bugün balamla fəxr eləyirəm, qürur duyuram. Allah Taala devlət başçımıza can sağlığı versin. Qazilərimizə Allah sağlamlıq nəsib eləsin. Allah Taala ordumuza güc, qüvvət versin. Belə güc, qüvvət versin ki, əzaminlərimiz 20-30 ildə taftalanan namusumuzu təmizlədisə, bugündən sonra əzaminlərimizin tökülən qanına erməni quldurlarının bir dəyəyi dəyməsin. Allah ordumuza güc versin, qüvvət versin, devlət başçımıza can sağlığı versin. Sizlərin də burada əmək keçənlərin hər birinizə bir ana kimi öz minnətdarımı bildirirəm. Çox sağ olun. Bu bizim borcumuzdur, ümumiyyətlə xalqımızın borcudur, hər bir kəsin borcudur şəhidləri xatırlamaq. Ümumiyyətlə, milyonlarla insan yenidən dünyaya gələcək, dünyadan köçəcək. Amma əzamin kimi oğullarımız artıq Azərbaycanın tarixinə düşdülər və onlar Azərbaycan yaşadıqca, Azərbaycan durduqca hər zaman onlar da var olacaqlar. Siz bayaq bilirdiniz ki, yəni Əzəmin atası da Umud dayı vaxtilə torpaqlarımızın azadlığı uğrunda mübarizə aparıbdı. Və Əzəmin də belə bir insanın qanını daşıyırdı. Umud dayı, siz necə deyərdiniz? Yəni o dövrlə təsəvvürlə, yəni o dövr haqqında az çox hər kəsin məlumatı var. Və bəzən hətta deyirlər ki, torpaqlarımızı ermənilər işğal etdi. Yox, əksində o dövrdə döyüşən insanlar torpaqlarımızın 80%-ni ermənilər müdafiə elədilər. Təbii ki, ermənin istəyi yalnız Qarabağ deyildi, onlar Azərbaycan bütövlükdə işğal etmək fikirləri vardı. Hətta bu 1918-ci ildə də belə idi və bundan sonraki proseslərdə də belə Zəngəzurun, Göyçənin və hissə-hissə Azərbaycan torpaqlarının özlərini birləşdirməkdə məqsəd bu idi. Sizin dövrlə müqayisədə, yəni necə fərqlər hiss idi, o dövrdə necə idi, yəni Azərbaycan ordusunda vəziyyət necə idi? 92-də o dövrlərdə hərc mərkəli idi, vahid komandanlıq yox idi, birlik yox idi. Amma indiki dövrdə 44 günü müharibədə yəni vahid komandanlığı, birlik, prezidentimiz sağ olsun ki, ordumuzun arxasında durdu, birlik var idi. Ona görə də indiki bu 44 günü müharibədə ordumuz torpaqlarımızı işğaldan azad elədi. Ermənilərin 4 ilə işğal edildikləri torpaqlarımızı cəmi 44 günə işğaldan azad edilədilər. Yəni, həmin oğullar, o 92-ci ilə döyüşən oğullar yenə də indi də var. Əzamin kimi oğullar öz gücünü göstərir. Sadəcə fərqi o idi ki, o dövrdə ordumuzun vəziyyəti, belə deyək, ordumuz yox səviyyəsində idi. Azərbaycan ordusunun Azərbaycanlı əskərlər SSR-nin müxtəlif bölgələrində xidmət aparırdılar. Azərbaycan ordu quruculuğu deyilən bir şey yox idi. Ümumiyyətlə, silah sursat çatışmırdı. Bu kimi problemlər var idi. Və Prezident Heydər Əliyev hakimiyyətə gələndən sonra, ardınca isə onun layiqli damısı İlham Əliyevin
ordu quruculuğu istiqamətində gördüyü işlərin sayəsində Azərbaycan ordusu elə bir səviyyəyə çatdı ki, və mərd oğullarımızın, əzami kimi oğullarımızın sayəsində və güclü silahlarımızın sayəsində 4 il ərzində işğal olunan və 30 il ərzində düşmən əlinin altında olan torpaqlarımız cəmi 44 günə işğaldan azad edildi. Və biz bugün həmin qələbənin sevincini yaşayırıq. Ancaq eyni zamanda da belə bir oğullarımızı itirdiyimizə görə kədər hissi keçiririk. Siz, belə deyək, necə fikirləşirsiniz? Əzamin, ümumiyyətlə, hərbidən başqa bir sahəyə marağı var idimi? Nə danışırdı bu barədə? Yoxsa sadəcə olaraq elə o ilk vaxtlardan artıq hərbini seçməyi özünə bir, belə deyək, məqsəd seçmişdi? Əzamini deyərəm ki, biz əzamin özü də çox idman həvəskəri olub. Neçə illər idmana gedib. Özü də qəşəng oxuyurdu. Yəni, savadlı uşağıdır. Hazırlığa da qoyduq. Əzamin yox. Bünövrədən əzamin dedi ki, mən 10 institut qutarsam da, ata, ana, mən orduya vayenliyə gedəcəm. Mənim işim vayenlidir. Mən oradan, yəni, qaytarsanız, elə bilərəm ki, mən məhv olaram. Yəni, əzamin ağlı kəsəndən əzaminin həvəsi vayenliyə oldu. Torpağa oldu. Torpağa bağlılığımı əzamin ona bağladı, bilmirəm. Nəysə, yəni, öz də əzamin söz danışan deyildi. Əzamin 9 il Starçayda kiçik gizir kimi kəşfiyyatçı kimi işə başladı. Əzamin gedən, sentyabrın 27-sindən gedən döyüşlərdə hələ o bir dəfə demədi ki, döyüş varmı, ya mən döyüşdəyəmmi? Əzamin devlət işindən, devlət sirrindən bir kəlmə bizə anlatmadı. İnanırsınız, bəlkə də nə tər deyim ki, inanasınız, biz Əzamin şəhid olanda bilmişik ki, Əzamin kəşfiyyatçıdır. Əzamin əskərlikdə olanda da 6 ay onun kursuna gedib. Düzdür, bilmişik, Yevlağa 3 ay kursa gəlib, Cəllabada gedib. Gedib, amma deyib, təlimə gedirəm, ana, nə üzrə gedirəm, Əzamin onu bizə bildirməyib. Çünki biz çox aciz idik Əzaminə görə. Əzamin ona görə biz nəsə fikirləşməyək. Əzamin haqda heç bir çətinliyi düşünməyək deyə Əzamin bizə çəkdiyi əzabların, əziyyətin heç birini bizə bildirmədi. Yəni, biz nə eşidiriksə, nə görmüşüksə, Əzaminin özündən sonra görürük. Bəs döyüş vaxtı necə? Zəng eləyib əlaqə saxlayırdı, nə danışırdı, nə deyirdi? Heç nə. Bax, döyüşdə neçə gün bəyəxi atası da qeyd elədi. 4 gün o mühasirədə qalıb. Yəni, biz onu bilməmişik. Zəng elədik, zəng çatmadı. Ta bütün bir uşaqdır da, bunun nəsil kök tanıyan. Amma özü 27-si günü bizə zəng vurdu. Mən həmin vaxt Bakıdaydım, üzr istəyirəm, bacısı gildəydim. Dedi, ana, bizdə telefonla, işıqla əlaqədər problem var. Əgər maa bir neçə gün zəng çatmarsa, narahat olmuyun. Yəni, Əzamin bizi belə başa saldı. Biz bu ümidlə yaşadıq. Ondan sonra bir də Əzamin oktyabrın 5-i bizə zəng vurdu. Ta inanırsınız da, bir Allaha ki, onun zəng gəlməyən günləri, indi ana olasan da, yəni gecə mi yatım, günüz mü oturum? Amma yenə zəng vurdu, danışdıq. Dedi, sizə nə olub, niyə belə eləyirsiniz? Bacısı çığırdı, ağladı, telefon əlindən düşdü. Mən götdüm, danışa bilmədim. Qonşu gəldi, dedi, ana, niyə belə eləyirsiniz, siz niyə özünüzü qırırsınız? Dedim, Əzamin, saniyə zəng çatmır. Dedi, ana, sağ demədim, telefonlarda, bizdə işıqda problem var. Onun üçün çatmıyım, maha nə olub ki, mən işimdəyəm. Hələ and içərəm ki, onun özünün canına neçə gün döyüş getdisə, sözü olur. Deyirdim, Əzamin, axı bərdədə, tərtərdə dağılır döyüş ki, deyirdi, ana, deyilənlərə inanma. Nətər vayenlidə biz, müharibəni bilənsiniz, müharibə zad yoxdur. Hər şey yaxşıdır, hər şey yaxşı olar. Kəlməsi olurdu, bircə siz yaxşı olun, mən yaxşıyam, siz yaxşı olun. Əzaminin bizlə o 9 ayda danışdığı, bizə bildirdiyi kəlmə olub. Əzaminin şəxsən komandiri gəlir, Xızıdan Allah hamısından razı olsun, yəni sərhət qoşunlarının dəyərən vayenlisindən, böyüklərinə kimi hələ bu günə qədər bizi unudan günləri olmuyor. Yəni, o da deyərsən ki, o bir evin ailəsidir. Yəni, bir ailələrindən çıxan bir uşaq olub. Yəni, biz, nətər deyim, heylə anırlar. O fason gəlirlər. Əzamin hələ, onlar hansı da gəlirsə, generalı dedi ki, bir ay Əzamini kəşfiyyətdə hazırlaşanda özüm olmuşam onun kəşfiyyətdə, yəni, tələb, ölkədəni.
Dedim, mən o yaşda nə bir yol görmədim Əlzamın nə ailəsi haqqında danışa. Ya deyək ki, mən evin bir uşağıyam. Ya atam, anam nəçidir, Əlzamın deyir, gedərdi, işi nə idisi onu görərdi. Qaydanda yarım saat vaxt olsa, onun 15 dəqiqəsini zalda idman eləyərdi. 15 dəqiqə belə yata bilməsə də, o idmanın eləyərdi. Yəni, Əlzamın heylə bir uşaq olub. Onun üçün deyirəm ki, yəni bunu sözlə, danışmaqla ifadə eləmək qeyri-mümkündür. Nə bilim, bu da Əlzaminin alın yazısı oldu, bizim alın yazımız oldu. Yenə deyirəm, Əlzaminin 20 yaşında nə tutduğu yoldan, nə getdiyi işindən, bir ana kimi zərrə qədər peşman böyüləm. Heç vaxt. Çünki Əlzaminin 20 yaşı vardı. Ora getməyə də, o belə dərəm bəlkə biraz ifadəmə görə özür istəyirəm. Ora gedən oğullarımız bilirdi ki, bu müharibəyə gedir. Bu getmirdi ki, hamama maşın verəcəklər, pul verir. Gör o oğullardan nə qədər ürəyə, ciyara sahibdilər ki, 20 yaşında oğullarımız o addım attı. Onlar bilirdi ki, ya qazidir, ya şəhid, ya zəfər. Yəni, bunu bilərək gediblər. Görün, o oğullarımız 30 il yaşasa, döyüşsə, bəlkə də erməni kimi quldurlarından əli yalın döyüşərdilər. Silah ehtiyac olmazdı. Yəni, belə oğulla ana da qürur duymazmı? Duyuram. Bir balamın ayrı düşdüyümə dözmürəm. Balamdan ayrı olduğum üçün dözmürəm. Bu günlərim biz Əlzamın kimi oğullarına fəxr edirik. Əlzamın heç vaxt ağlamağı sevməzdi. Əlzamın o qədər məndən, Əlzaminin qüruruna şəxsiyyətində baxanda baxın, təsəvvür eləyin ki, Əlzamın deyərəm ki, yəni həyatda deyərlər oğul məsələ atiyəni, Əlzamın o xasiyyətdə, o qürurda anı yoxşamışdı. Əlzamın heç vaxt əylməyi, Əlzamın özdə həmişə görərdi aşağı təbəqədə olan uşaqlarla yolda. Deyirdi ki, həmişə bir sözü var, deyirdi, imkanı məsələ var, hamı sayar. Oğul ona deyərəm, aşağıda olanın əlindən tuta. Əlzamın heylə bir sadə löv, sadə, yəni sözün bir dəfə deyən bir oğuluydu. Yəni, Əlzamın, nə bilim valla, bugün mənim üçün də çox çətində Əlzamın ifadə eləmək, ondan danışmaq. Bəlkə də illərlə oturub Əlzamını gözləyib, illərlə onu böyütdüyümü danışsam, bəlkə də il yetməz. Əlzamını heylə saxlamışıq. Əlzamın əsgər gedəndə Əlzamın əziyyət bilib. Yəni 18 il onu, deyərəm, vicdan haqqı, atası onu qıyıb tükana göndərməyib gəlində 2 kilo bir şey. Əlzamını heylə saxlamışıq. Bəs... Belə, yəni Əlzamının xatırlamaları heç vaxt bitməz. Xalq necə qarşıladı onu? Çox gözəl. Yəni Əlzamın oxuduğu məktəbdə xalqım yerləşdi şəxsən Şirvanı. Mən deyərəm ki, yəni mən inanmadım ki də 20 yaşında bir məsələ oğul bu dərəcədə hörmət olar. Yəni bugün də görmüşük, uşaq valideynlə tanınar. Amma biz Əlzaminlə tanındıq. Əlzamin yardımlıda əsgərlikdə olubdu. Əlzaminin yardımlıdan əsgərlikdə olan müddətdə yerli əhalidən Əlzaminin ziyarətinə gəlib. Bugün də onlar bizdən telefonla, görüntülü, yəni o əlaqəni kəsmir. Atası deyir ki, mən gələ bilmədimsə də həmin yardımlıdan. Deyir, mən gələ bilməsəm də, mən gedirəm Əlzamin harada hərrənibsə, harada oturub onunla söhbət, mən oranı ziyarət eləyib gəlib Əlzamin üçün təskinlik tapıram. Yəni Əlzamin götürəndə adi bir saldatıdır. Əlzaminin, yəni bugün də qoyduğu hörmətə, Əlzaminin bugün də qoyduğu izə şəxsən bir ana kimi mən də təəccüflü baxıram ki, yəni sən heç o dərəcədə deyim harasa gedimsən, gəlmirsən, səni başlı-başına bıraxmışıq, yox. Əlzamin elə oğul olub ki, atasının 18 yaşı olsa da ata, mən məsələn Bərdəyə gedirəm, yarım saada gəlir. 15 dəqiqə o tez gələrdi ki, atası ona zəh vurmasın. Əlzamin heylə o düşüncənin sahibi şəxsən. Bunu Bəkədə yerli əhali Şirvanlı, Bərdədə Əlzaminin taytuşundan kimi tanımadan soruşsan, Əlzaminin nə olduğunu Bəkədə unamaq çox çətin olar ki, 20 yaşda oğul nə iş görə bilər ki, bu qədər hörmət ola. Onun oxuduğu 19 saylı Şuşa məktəbi, bugün də o məktəb müəllimləri başda məktəbin direktoru olmaqla bütün Əlzaminin yaşı olsun, ildönüm olsun, dəfin günü olsun, 16-sı məsələ, bayın 16-sı Əlzaminin
dəfin günüdür. Əzamın 9-u şəhid olub, 16-sı gəlib. Yəni onlar bir günün bizlə bölüşməyə, o bizim məsəl ətrafımızda olmaya, əzaminin ziyarətində olmaya. Yəni ana üçün bundan qürurlu nə ola bilər? Ki, yəni az yaşında bir oğlun xalqı, taytuşu, devlət üçün bu qədər hörmət ola. Bəyək dedim, bir oğlun itkisi də ananı yandıran, ayrı salan. Bir ona acıyıram, əzaminin qalan heç bir nə hərəkətinə, nə tutduğu yola, yəni qürurla, hörmətlə qarşılayıram bir an olaraq, diz çökürəm. Şəxsən əzaminin məzarı qarşısında mən iməkləyirəm ki, yəni bu əminamanlığı sən bizə yaşa. Belə dərənbəkə də pis çıxar. Zarafat yana üzümüzə dəyən olsa da, yaxşı olsanız torpağı verməzdiniz. Bugün bu sözlər bizə ifadə oluna bilmir. Bunu kimlər elədi? Əzaminlərimiz. Yəni bunun qarşılığında mən nəyə görə əzamini nə tərbiyənə baxa bilərəmmi? Nəsə deyə bilərəmmi? Bəyək dedim, bir arzularım boş qalmağına, bir də əzamindən ayrı düşməyimə. Onların hər biri bizim qəhrəmanımızdır. Üzr istəyirəm. Mən bütün şəhid ailələrinə, sizin timsalınızda bütün şəhid ailələrinə, atalarına, analarına demək istəyərdim ki, şəhidlərimiz ölmürlər, şəhidlərimiz bu dəqiqə Azərbaycanın bayrağına sevilirlər. Və siz Azərbaycanın hər hansı bir bölgəsində dalğalanan bir bayraq görsəz, bilin ki, bəli. Əzamin oradan sizə baxır, əzamin sizə əl eləyir və deyir ki, ata, anam, ax, mən buradayım, ən uca zirvədəyəm. Və mən hər zaman bu zirvədə qalacağım. Bəli. Əziz qonaqlar, dəyərli şəhid ailəsi, şəhid valideynləri. Mən sizə öz təşəkkürümü bildirirəm. Çox sağ olun studiyamıza gəldiyinə görə. Sizin qarşınızda baş əyirəm, əllərinizdən öpürəm. Çox sağ olun. Və biz sizin kimi insanlar hər zaman borçluyuq və əzamin kimi oğulları heç zaman unutmayacaq və unutmamaq. Onları xatırlamaq bizim borcumuzdur. Allah sizin hər birinizdən də razı olsun. Biz də sizlərə öz minnətdarımızı bildiririk ki, şəhidlərimiz unudulmur. Unutmursunuz. Valideynləri unutmursunuz. Bizim də bir valideyn kimi sizə öz minnətdarımı bildirirəm. Bütün əməyi olub, əziyyəti keçənlərə. Yenə deyirəm, öz minnətdarımı, öz təşəkkürümü bildirirəm. Sağ olun. Çox sağ olun. Allah sizlərdən də razı olsun. Çox sağ olun. Studiyamızın qonaqları bir daha nəzərinizə çatdırıram ki, şəhid Əlzamin Ramazanlının valideynləri Umut Ramazanlı və Adilə Ramazanlı idi.